Yevlaxın keçmiş icra başçısı Qoca Səmədov 7 il 3 ay müddətinə azadlıqdan məhrum edilməsi haqqında hökmdən apellyasiya şikayəti verib. Onun şikayətinə hazırda Şəki Apellyasiya Məhkəməsində baxılır. Keçmiş icra başçısı sağlıq durumunun ağırlığının nəzərə alınmasını, hökmün dəyişdirilməsini və həbsdən buraxılmasını istəyir. Küllü miqdarda mənimsəmə, rüşvət alma, vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və vəzifə saxtakarlığı kimi əməllərdə təqsirli bilinən Səmədovun özünə və yaxınlarına məxsus xeyli evlər, torpaq sahələri, obyektlər isə müsadirə olunub. Azadlıq radiosuna istinadla xəbər veririk ki, Qoca Səmədovun müsadirə edilən əmlakları bunlardır. Hər birinin 377 min və 220 min manat dəyəri olan 2 mənzil. Yevlax şəhərində 63 min 700 manat və 57 min 400 manatlıq 2 obyekt. Yevlaxın Qoyunbinəsi kəndində ümumi dəyəri 61 min 800 manatlıq 5 müxtəlif torpaq sahəsi. Rayonun Havarlı kəndində 18 min manatlıq torpaq sahəsi. Göranboy rayonunun Aşağı Ağcakənd kəndində cəmi 50 950 manat dəyəri olan 3 ayrı torpaq sahəsi. Elə həmin kənddə 0-dan 137 hektar ərazi və orada tikilmiş 2 fərdi yaşayış evi. Dəyəri 321 min manatdır. Yevlax şəhəri Aran qəsəbəsində 200 min manatlıq su səsi restoranı. Yevlax rayonunun Salahlı kəndində 2159 kvadrat metrlik 228 min manat dəyərində obyekt. İkincisi yarımcıq qalmış 251 min manatlıq 2 mərtəbəli uşaq bağçası. Habelə Qoca Səmədovun 30 min manat nəqd pulu da müsadirə olunub. Məhkəmədə Yevlax rayon icra hakimiyyəti 1 milyon 556 min, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dost İş Mərkəzi isə 58 min manatlıq mülki iddia qaldırıb. Şəki Ağır Cinayətlər Məhkəməsi bu iddiaları təmin edib. Hökmə əsasən keçmiş icra başçısı və yaxınlarının müsadirə olunan mülkiyyətinin bir hissəsi adları çəkilən qurumlara dəymiş ziyanın ödənilməsinə yönləndiriləcək. Qalan hissə isə dövlət nəfinə keçiriləcək. O cümlədə İkincisi yarımçıq qalmış uşaq bağçasının da dövlət nəfinə köçürülməsinə qərar verilib. Səmədov məhkəmədə söz gedən uşaq bağçası haqqında danışarkən deyib ki, hər rayonda özəl uşaq bağçası tikilməsi tapşırığı gəlmişdi. Bu tapşırığa uyğun olaraq bəzi sahibkarlarla görüşüb onlara bağça tikməyi təklif etsə də razılıq verən olmayıb. Ona görə də məcbur olub bu işi özü görmək qərarına gəlib. Sabiq icra başçısının sözlərinə görə əvvəl bağçanı oğlunun adına sənədləşdirmək istəyib, lakin sonradan şirkətin adına rəsmiləşdirib. Başçı etiraf edib ki, bir sahibkar Yevlax rayon icra hakimiyyətinin tenderlərində qalib gəlib müxtəlif işlər görürdü. Həmin sahibkar buna görə ona cəmi 100 min manat pul vermişdi. Həmin pulu da bağçanın tikintisinə xərcləyib. 61 yaşlı Qoca Səmədov 2011-2019-cu illərdə Yevlax rayon icra hakimiyyətinin başçısı vəzifəsində işləyib. Bundan əvvəl isə o 5 il icra başçısının müavini və birinci müavini olub.